Saray qəsəbəsi, 2 nömrəli məktəbin yanı, leysan sel, hansı ki güclü bir yağış da yağmır. Kanalımıza müraciət edən Bakı şəhəri Saray qəsəbə sakini Qalib Süleymanov bildirir ki, Saray qəsəbəsi 2 nömrəli məktəbin yaxınlığında olan küçədə kanalizasiya quyusunun daşması nəticəsində çirkab suları küçəyə və oradan isə evlərə axır. Nəticədə ərazidən kəskin qoxu gəlir. Vətəndaş kanalımız vasitəsilə Azərsuya müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Saray qəsəbəsi 2 nömrəli məktəbin yanı. Leysan sel, hansı ki güclü bir yağış da yağmır. Kanalizasiya daşır. Kanalizasiya suyu ifunət hissi vurub, bütün evlər suyun içində. Azərsu hara baxır, bilmir. Yani tam başdan sapok lazımdır ki gəlsin. Bu yan belə, bu yan belə. Leysan su gəlir. Hamısı kanalizasiyanın suyudur. Buradan uşaqlar necə məktəbə geçsinlər, necə məktəbdən gəlsinlər? Bilmir. A, bir metr. Bir metrdən yuxarı qalxıb. Bolu. Ev suyun içindədir. Bu gördüyünüz ev suyun içindədir. Evdə poldan çıxır.